Xətai rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza Köhnə Günəşli qəsəbəsində qeydə alınıb. Belə ki, bizim marketin yaxınlığında minik avtomobili yolu keçmək istəyən 1983-cü il təvəllüdlü Əliyeva Ramilə İsrail qızını vurub. Hadisənin törədən sürücü ərazidən yayınıb. Yaralı xəstəxanaya çatdırılıb. Ona dizin əzilmiş yarası və bədənin küt travması diaqnozu qoyulub. Faktla bağlı Xətai rayon polis idarəsində araşdırma aparılır.